Salam, hər vaxtınız xeyir olsun, hörmətli İnkişaf TV izləyiciləri. Hal-hazırda biz Nizami rayonunda yerləşən Xudafərin Şadlıq Sarayındayıq. Bildiyiniz kimi bugün şəhidimizin mövlüd günü qeyd olunur. Dəmir Yumruq Alfa A Cəmiyyətinin təşkilatçılığı ilə bugün burada şəhidimiz Xəlilov Qədim İlqar oğlunun mövlüd günü qeyd olunur. İstərdim ki, Dəmir Yumruq Alfa A Cəmiyyətinin rəhbəri Ülviyə xanım bu tədbir haqqında məlumat versin və ondan sonra sözü istərdim şəhid ailələrinə verəcəm. İlk öncə hər kəsi salamlayıram. Şəhid adı gələndə inanın ki, hər birimizin, mən bilirəm ki, bütün Azərbaycan analarının, atalarının ürəyinin teləsir. Çünki onlar bu torpaqlar üçün, bizim balalarımız gələcək nəsil daha gözəl yaşasın deyə öz şirin canlarından keçdilər. Və bala itkisi çox çətin bir itkidir. Mən şəhid verən bütün valideynlərimə Allahdan səbir və güc diləyirəm. Və bizim İsmailli şəhidimizdir. Hər birimiz bilirik, 13 sentyabrda şəhid olubdu bizim şəhidimiz. Və elə hal-hazırda mən bir yerdə dayandığım valideynlər 13 sentyabrda şəhid olan oğulların valideynləridir. Astara rayonundan və İsmailli rayonundan. Bugün şəhidlər Azərbaycanı o qədər doğmalaşdırıb ki, biz demirik, ay bu Cəllabat, bu Masallı, bu Lənkəran, bu Lerik, ya Astara, Şəmkir, bunlar hamısı bütövləşdi. Artıq biz doğmalaşmışıq. Çünki Qarabağda şəhidlərin torpağının hər qarşında şəhidin qanının damlası var. Və necə ki Məşəd, necə ki Kərbala bizə ziyarətgahdır, Qarabağda artıq bizə ziyarətgah olacaq. Orada bizim şəhidimizin qanı tökülüb. Və biz bir dənə, inanın ki, əlimizdən nə gəlsə eləyərik ki, bir azca da olsa şəhid analarımızı sevindirək. Bugün mən özümü xoşbəxt sanıram ki, mən bu sevgini qazanmışam ki, o analar, o atalar mənə inam göstərib, etibat göstərib, məni görmək istəyirlər. Onların tədbirində iştirak etməyimi və onlara dəstək olmağımı. Mən mənəvi dəstəyəm sizə. Nə qədər eləsəm də, kaş ki, daha çox gücüm olsun. Biz Respublikanı qarış-qarış gəzirik, siz özünüz də bilirsiniz, dəfələrlə bizimlə bir yerdə olmuşsunuz və Allah güc versin, qalan 11 rayonumuzu da gəzək, bütün şəhidlərimizin valideynləri ilə görüş keçirdək və bütün Azərbaycanı necə ki şəhidlər bütövləşdirdi, biz də bu birliyi qoruyaq. Mənim tək arzum birliyimizi qorumaqdır. Ali Baş Komandanın ətrafında xalq qoy, dəmir yumruq kimi elə birliyin qorusun və bütün dünya Azərbaycanı birliyindən danışsın. Çox sağ olun, təşəkkür edirik. İndi istərdim sözü şəhid Xəlilov İlqar Qədim oğlu, Qədimin atasıyam. İlk öncə onu vurğulamaq istəyirəm ki, bu tədbirin təşkilatçısı, daha doğrusu sədri Ülviyyə xanıma təşəkkür edirəm. Allah canını sağ eləsin. Allah canını sağ eləsin. Belə ki, tədbirlərdə şəhidləri yad edirsiniz. Biz de İsmaildən oradan uzaq yoldu, yolumuz da bərbad gündə idi. Ona görə də başqa səmtdən gələsi olduq. Yəni, biraz çətinlik oldu. Hava da istidi. Allah hamının canını sağ eləsin. Yəni, sözümüzü sahib gəldilər. Bizə hörmət qoyub, yəni şəhidlərimizi, şəhidimizə hörmət qoyub. Yəni, bizi gəldikləri üçün hamısına təşəkkür edirəm. Allah canlarını sağ eləsin. Sağ olun, çox sağ olun. Sağ olun. Şəhid anamıza da sözü verək. Öncə başın sağ olsun anam. Allah çok rəhmət eləsin. Allah şəhidlərimizə. Sağ olun. Cəmi şəhidlərimizə rəhmət eləsin. İstərdim xatırlarını bölüşərdim. Mən deyə bilərəm. Çox sağ olsunlar bu tədbiri təşkil eləyən Alfa təşkilatına. Onların bütün üzvlərinə təşəkkür eləyirəm. Dəfələrlə yanımızda oldular. Hüzur vaxtı da şəhid olan ərəfədə də gəldilər. Bizə çox təskinlik verdilər. Maddi, mənəvi dəstək oldular. Orada da tədbir təşkil elədilər. İsmailli rayonunda da dəfələrlə olublar. O tədbirlərdə də iştirak eləmişik. 8 mart bayramında da İsmailiyyə gəlmişdilər. Onda da tədbirlərdə iştirak eləmişik. Çox sağ olsun. Bu şəhidləri, analarını belə yad eləyirlər. Belə onlara belə tədbirlər təşkil eləyirlər. Canları sağ olsun. Allah belə xeyri işlərini davam eləsin. Belə bu imkan yaratdıqlarına görə, belə bu şadlıq saraylarının müdiriyyətlərinə də təşəkkür eləyirəm.
onlara da kömək olsun. Bu təşkilatlara köməklik eləyirlər, onlara dəstək olurlar. Xeyriyyəçilik göstərirlər ki, onlar bu tədbirləri keçirə bilsinlər. Çox sağ olsunlar. Bizim balalarımız şəhid oldular. Burada ən çox iştirak eləyən də həmin 13 sentyabr, 15 sentyabr ərəfələrində şəhid olan şəhid balalarımızın valideynləri çoxdur o içərdə. Onlara da dərin üzünlə başsağlığı verirəm. Allah onların da balaların yeni cənnətlik eləsin. İnşallah cənnətdədirlər bizim balalarımız. Onlar vətən üçün qurban getdilər. Onlar öz yollarını əvvəlcədən seçmişdilər. Hərəkət edin. Sağ olun, çox sağ olun. Təşəkkür edirəm. Biz Astara rayonundan gəlmişik. 13 sentyabr şəhid olan Qurbanzadə cəminin valideynləri. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Evladlarımızla fəxr edirik. Nə deyim? Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Bir daha Allah rəhmət eləsin cəmi şəhidlərimizə. Qurbanov Onur, Astardan gəlmişəm, şəhid Qurbanzadə cəminin atasıyam. İlk öncə mən şəhidin valideynlərini salamlayıram. Allah sizdən razı olsun ki, belə igid evlad yetişdiribsiz, vətənə qurban veribsiz. Sizi tanımaq bizim hər birimizin borcudur. Ülviyyə xanım, sizə təşəkkür edirəm. Sizin vasitəvizlə biz bir-birimizi tanıyırıq. Belə qəhrəman evladlar yetişdirən valideynləri tanımaq Azərbaycanımızın borcudur. Allah bütün şəhidlərimizin ruhuna şad eləsin. Nə bilim, inşallah cənnətdə görüşərik onlarla. Ümidimiz ora qalıb. Sizdən də təşəkkür edirəm, sağ olun. Anam, sən də öz sözləri deyəm. Allah şəhidlərimizi rəhmət eləsin, yerləri böyükdə olsun, cənnət olsun. Bizə bildiyiniz kimi Dəmir Yumruq Alfa A cəmiyyətinin təşkilatçılığı ilə bu gün burada keçirilmiş tədbirdən görüntüləri sizə təqdim eləyəcəyik. Onu da deyim ki, Dəmir Yumruq Alfa A cəmiyyətinin rəhbəri Ülviyyə xanım bir çox qazi və şəhid tədbirlərində iştirak etmiş və onlara dəstək olmuşdur. Biz də İnkişaf İnternet Televiziyası olaraq hər zaman bu tədbirlərdə iştirak edib onlara öz dəstəyimizi göstərəcəyik. Sağ olun, minnətdarım. İnkişaf TV Elşən Əliyev.